Sən icazən olsa kızımız Röya ilə də danışardım, razılığını öz dilindən eşidərdim. Səni qınamıram ya bacı. İndi elə ailələr var ki, qızları iki başlıq eləyir. Ata-ananın sözünü saymır. Amma bizim ailə elə deyil. Qıza öl desək ölər, qal desək qalar. Lap yaxşı, tək peşman olmayaq. Yox, inşallah peşman olmarıq. Sizə elə bir qız verəcəm ki, hər gün mənə sağ ol deyəcəksiniz. Onda şirin çayını gecikdirməyək. Qohumluğumuz mübarəkdir, ay quda. Amin. Çay bir iç. Yatıb qalmışım, ha. Əzizlərim, mən həmişə sevgidən qaçmışam. Sevginin ən pis tərəfi insana verdiyi zövqün əvəzinə həmişə çıxmasıdır. Heç nə olmasa da başqa birisinin həyatına dəyərindən artıq girirsiniz ki, bax, bu da ən qorxulu bir şeydir. Saatları quruma İnsun kitabında belə yazılıb. Mən həmişə kimisə həyatına gülməkdən və kimisə mənim həyatıma gülməyimdən çox qorxmuşam. Həmişə istəmişəm ki, mənim saatim arzu işləsin. Tək və azad. Ta ki, sevinci tanıyana qədər. İndi hər kimizə deyəsən, antikvardır. Antikvar olmasa da əl işid. Bir-birimizin yanında olmadığımız zaman qoy bu saat dayansın. Bu saat həmişə işləyəcək Vüqar. Və biz bir-birimizdən heç vaxt ayrılmayacaq. Alkışlar. Alkışlar. Necə deyərlər? Ölüm ayrana qədər. Ne deyirlər, Papula? Adətən deyirlər ki, bir yastıqda qocalasınız. Niyə öyle bir yandan qocalasınız? Kızım, insan ölümü hər nəfəsində hiss eləyir. Xüsusən də əgər yaxını itirirsənsə. Mən istəyərdim ki, kaş ki, Arif də yanımızda olardı. Bax, bu günümüzü görərdi. Kaş ki. Allah rəhmət eləsin. Amin. Elə qəfil oldu ki, biz Pərvizi çağıra bilmədik. Daha doğrusu, Vüqar Pərvizi çağıra bilmədi. Amma onsuz da gəlməyəcəkdi də, hə? Şu Pərvizə nə var? Bir də gördün, xəbər vermədən girdi içəri. Çox romantik bir söhbət gedir. İstəməzdim danışım bölüm, amma mən danışmasam, birazdan qarnım danışacaq. Rəşidin ailəni görmədin. Yox, indi gedirəm görməyə. Getmə, orada yoxdur. Ne ziyan yoxdur? Rəşidin ailəni yuxu tutub yatmışam, görməmişəm. İndi sən nə danışsın? Bu düz əməllidir. Nailə xəstəxanadan çıxıb gedib. Kim göndərib bunu? Bək ilkin. Yox, əşi.
Səni sevindirmək istədim. Atanla yaxşı işlər görmüşük. Elə səninlə də işləyəndən işlərimiz yaxşı gedib. Bu jestimizi qəbul elə. Çünki sən hər şeyin ən yaxşısına layiqsən. Çox sağ ol. Yıllardan da. Özüm almışam. Özün gül almışsan? Hədə. Başqa nə ola bilər? Kimdir Fidan fikirləşən? Kim fikirləşəcək ki? Cavandı, qadındı. Bəyənmədi sürprizi. O fəlsə sürpriz mənə oldu ya. Bu gülü kim alıb, hardan alıb bilmirəm. Sən də şübhələnirsən. Hə, şübhələməyim nəyini mi? Deyir, gülü özüm almışam. Ola bilər, bəlkə də elə özü alıb. Yəni, sizin aranızda olan bu problemlərdən, davalardan təkcə sən əziyyət çəkmirsən, o da əziyyət çəkir. Bəlkə də oradan da özünə gül alıb ki, biraz keyfini qaldırsın, həm də sənə balaca mesaj atıb ki, belə bir gülə aranızı düzəldə bilərsən. Bizim aramız bir gülə görə pozulmuyor, be. Onun yaxınlığı elədiyi o adam var, ha. Bax, o məni narahatlayır. Onun kimliyini də bilmirəm, nəçidir, kimdir, hardan peydə oldu, nə istir bizdən. Bilmirəm. Bilirsən, Nazim əminin bir yaxşı sözü var. Deyir, şübhəni heç vaxt ürəyinizə yaxın buraxmayın. Çünki şübhə zəhər kimi bir şeydir. Bilməyəcəksiniz necə bütün bədəninizə yayılacaq, sizi zəhər yiyəcək. İndi deyəcəksən ki, şübhəm düz çıxdı da, amma sən Rəşidlə Fidanı bir tutma. Deyəsən, şübhənin lap yaxınıva buraxmışsan. Səni zəhərləməmiş, özünü ondan müalicə elə. Çünki sonra heç yaxşı olmayacaq, inan mənə. Səni bu saat məndən yaxşı heç kim başa düşə bilməz. Mən sənə bunu... Bunların hamısını ən xırda incəliklərinə kimi yaşayan adam kimi deyirəm. Axşamınız xeyir. Axşamın xeyir, xoş gəlmişsən, gəl. Axşamın xeyir, Fidan. Bizim axşamımız xeyir olmadı. Əməli başda yiyələmişsən bu evə. Fidan, biz danışıb hər şeyi həlləmişik. Zəhmət olmasa qonağımıza çay gətir. Mənim üçün həll olunmuyub amma. Fidan, çalış ürəyindəki kini, acığı həll elə. Nə özvə ziyan olmasın, nə də ailəvə. Sən kim səni mənə məsləhət verirsən?
Eşittiğin bir sözden hoppanıp düştün. Göy bizi kovurdun. Özü hamıya güldürdün. Əminin yanında sözümün bir qəpili dəyəri de olmadı. Fidan! Yoxdur. Yusuf müəllimində xəbər yoxdur. Rəfə, hər şey. Hər şey çətin olacaq. Çox çətin. Nailə həkimə hər şey danışıb. DNA analizini ona verib. Uşağın da səndən olduğunu deyib. Həkim də analizlərin götürüldüyü xəstəxanaya zəng eləyib, hər şeyi dəqiqləşdirib. Ata, indi bu nə deməkdir? Canın azizlər deməkdir. Canın azizlər deməkdir. Bu o deməkdir ki, Nailə uşağı qoyub burada. Sənin üçün. İndi nə olacaq görən? Heç nə, Nailəni tapasam, uşağı da götürüb rədd olsun buradan. Heç səsini kəsə. Kəs səsini. O körpədir. O körpə sənin Nailənin nə zibil olduğunuzdan xəbərsizdir. Sizin kimi ağılsız, şuursuz, məsuliyyətsiz iki böyüyün başını daşdan daşa döyənin qurbanı olub. Siz başınızdan böyük qələt eləmişsiniz. Onun bu dünyaya gəlməyinə səbəb olmuşsunuz. Onun nə günah var axı? Utanmaz utanmaz hələ ona bir rədd olsun da deyirsən. Sənin insanlıqda mənim tərbiyəmdən bir balaca xəbərin olsaydı, dilini qarnına soxardı. Yazıq körpə, günahsız körpə sizin əlinizdə oyuncaq olub, oyuncaq. Oyuncaq. Of. Of. Mənə çiğdim. Röyanın elçili söhbəti dəqiqdir, hə? Əlbəttə dəqiqdir. Elə zarafat olar. Çağılma da gəlməzdi ki, nə vaxtsa Röyə ailə quracaq. Yatsaydım, yuxuma da girməz. İnanmırsınız. Çünki böyümüsünüz. Universitet, ailə qurmaq. O yaşa gəlib çatmışsınız. O vaxtdan anasız qalanda mən bunları fikirləşmişdim. Bilirdim ki, sizə yaxşı ata olacaq. Amma hər qızın yoldaş seçəndə, ərə gedəndə ona ürəyinin sirrini deməyə ana lazımdır. Sən qızım, anasız qaldın. Kaş anamız da yanımızda olaydı. Amma da bilirsən, mən qəşəng atam. Sən bizə anasızlığı hiss elətdirməmişsin. Ki milyon analı uşaqlardan yaxşı böyümüşük sənin sayəndə. Bir gün bu işdən sən də başına gələcək. Bax, onda bu ev
İkinci de yetim kalacak. Çok. Ay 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 benim geçen adam. Ben seni hiç çok de koymayacaktım. Ben seni hemşe yanında olacağım da. Ata, hayatım. Ben Kamran'a dedim, nasıl böyle özünü garip yapar diye, sen inanmadın. Peki, sen danışasın onunla, ha? Ben diyelim. Elbette diye. O gitsin Reyhan'ın o namzeliğine, o beydadaşla tanış olsun. Görsün nice adamdı. Ne? Hadi. Görsün kızımıza layık adamdı. Hele. Kamran da danışmasın, bes kim danışsın? Bir kapıdan çöle yemeyeyim ileri yana. Salam ana. Ay aleyküm salam. Keç kızım, keç yemeği çekeyim sana getirim. Keç. Ha Dilara. Alo. Alo. Bu baldız da bezdirib. Nədir qaladın axırıncı dərsə bilərdin hər şey. Ana, müəllimə bugün elə qəşəng maraqlı söhbət elədi. Gəl yeməyi ye, sonra mən də sənə maraqlı söhbət eləyəcəm. Bilirsən nə dedi? Deyir ki, arı kimi yaşayın. Bax, milçəyi də, arı da hər səhər evdən çıxırlar ki, yemək yığsınlar. Amma milçəyə gedir, harada pisliklər varsa onların üstünə qonur. Arı isə uçur, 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 axırda ən qəşəng güllərin üstünə qonub onlardan şirə toplayır. Uşaq vaxtı bizim də çoxlu arı yeşiklərimiz var idi. Deyir ki, evdən çıxanda gərək arı kimi oyanıb çıxasan ki, bütün pisliklərdən uzaq olasan da, axırda da ən qəşəng balları sən toplayacaqsan. Mən də qərar verdim, bundan sonra işləyəcəm. Həm oxuyacam, həm işləyəcəm. İşləyib özümə qəşəng paltarlar alacam, bütün kosmetikalarımı brend firmalardan yığacam. Sən narahat olma, sənin üçün alacaqlar. Kim? Gələcək yoldaşım. Sənin üçün elçi gəlirlər. Xəstəxanadan gəlirsən? Hə. Gedmişkən bir beyin dalardın əməliyyat elətdirərdin də. Nə yeyirdirsən? Kişilikdən danışıram. Nəysə. Bir sual verəyim. Atam bu yaşda nə vaxta qədər sən uşağa baxacaq? Nadir, ged işinlə məşğul ol da. Heç olmasa sən kişilikdən danışma. Niyə? Mən məşuqəmi hamilə qoyub qaçmışam, yoxsa onu arvad uşağımın atamın yanına gətirmişəm. Hə, alçaq, sən deyirdin xala qızını evə qoyub gülənlə gəzər. Hə, mən heç vaxt biz uşaq atası olmamışam, başa düşdün? Ha, sənin arvadın deyildi dayınla uşaq doğan. Ha, sənin! Ha, nəriş ki? Nəriş! Aralan! Nə axmaq adamlar, sənsiz? Axmaq adam odur, ye! Axmaq! Elə sənsən buna yüz verən! Qudurdan! Baxdın da bunu küçəyə atsaydın, indi belə qudurmaz. Hə, ona qalsa birinci, sənin boğazını üzməliydim. Ged arvatlarının sayını fikirəşi, xala qızını bədbəxt eləmədi. Yalan deyir, hə? Kəs! Boğazını üzərəmək küçük! Rabahə,
İdeal adamlar kimi yuxarıdan aşağı baxmaqla da öyle ha. Adamın qabağını güzgü qoyanda görsən, nə pis təsir eləyir. Hə? Qardaş da olsa, canın boğazına yığanda səhflərini şillə kimi vururacaq. Qəllət eləyir o küçük. Sağ ol, bərəkallah. Deməli o küçük sizə məndə itəm, hı? Ata, o qudurub. Rədd ol burdan şərəfsiz. Boğazını üzərəm, ay sənin küçük. Çəkil, qanmaz. O küçük içsə sən də tulasan. Rədd ol gözümün qabağından. Belə oldu, ha? İndi ikiniz birləşib mənim üstümə düşürsən. Yətər, fikirləşsən, fikirləş. Bugündən sonra sənin, mən hatta oğlun yoxdur. Bunu belə də bil. Doğrudan deyirsən? Doğrudan. Sən nə dedin? Nə deyəcəm? Əlbəttə hə dedim. Bundan yaxşısını tapacağıq. Yarı yaraşıqlı, ağlı başında oğlandı. Səni yaman tərifləyirlər ona. Mən də biraz üstündən qoydum. Dedim hə, elə mənim qızıma yaraşan oğlandı. Mənim qızım kimi oxumur, sabahdır. Diplomu var, e? Sən onu tanımırsan, amma o səni məhlədə görüb, bəyənib. Sən məndən soruşmadan hə demisən? Mən hə deyəndən sonra sən nə deməlisən ki? Mən tanımadığıma ərə getmirəm. Biz gedirsən, deyiriksə, gedəcəksən. Bəs salam qutardı, getdi. Nə qəşən səhər süfrəviz var. Hə. Amma deyəsən, iki nəfərli idi, hə? Niyə ki? Hamıza çatar. Gəl eləyir. Yaxşı. Deyin görüm, balayla nə fikirləşmisiniz? Nəsə bir planlarınız var? Balayla hələ ki planlaşdırmamışıq. Amma təbii ki, nəsə fikirləşəcəyik. Ay xanımlar, bu balayı ümumiyyətlə, xaricdən gələn bir ənənədir. Balay nədir? Yeni qurulan ailənin bir-birinə ayırdığı vaxt. Bunu da biz eləyirik də. Biz inşallah həftənin axırı ya dənizlə gedərik. Ya meşəyə gedərik. Ya da ki, arası bal tutmağa. İstəsən, çadırlarımızı götürüləb iki gün də qalarıq. Hə. Əvvəllər Elman da belə deyirdi. Sonra hər şey yaddan çıxdı. Həftənin sonundakı maksimum restoran. Müjgan, mən Elman deyiləm. Bax, sənə deyirəm. Mən həmişə sözümün arxasında durmuşam. Ah, bağışlayın. Bəli. Ha. Ha. Hələ iş yoldaşsız yoxsa artıq sərhədləri keçmisən? Onu bilmirəm. Amma ailəsinin bütün sərhədlərini dağıtmışam. Qız ailəsinə bir qram da hörmət eləmir. Lap yaxşı, kim olsa bu tərəfdən işimiz yaxşı gedir. Nə olub ki, nəsə problem var? Yox, elə bir böyük problem yoxdur. Kiçik problemlər də hər zaman olur da. Amma sərhədləri qırmaq azdır. Onların evini başına uçurtmaq lazımdır. Ha.
Peki ne olursa olsun gece düştü bazı. Asıl oldu ki borcu verdiğinizi. Bu işlerden sonra. Böyle şeylere vakti ayırmayacağım. Neticeni bana diyersin. Neyse ben kaçtım. Ne oldu? Ben de deyirəm, birdən-birə niyə sağ əlim qaşındı? Pulum gəlirmiş. Sənin pulun çatıb axı. Bəs onda burada hansısa stolu rezerv edirsən? Yemək yeməyə gəlməmişəm. Dəvət eləyərdim, bir çörəyimi yerdim, amma qonağım var. Yaxşı gələ qonağım var. Reyhan? Sən nə inirsən orada? Heç işim vardı yaxınlıqda. Elə mən nəsə yığmaq istəyirdim. Aha. İstəyən yığardı. Yalandan şirinlik eləmə. Ay yox, kimsə görmək istəməz. İşim gücüm çoxdur ona görə. İstəsəydin vaxt eləyərdin də. Yəni bir kofe içməyə də vaxtın yoxdur. Aya da vaxtını məndən dəyərli adamlara xərcləyirsən. Ay yox, yox. Sən də söz danışırsan da. Yaxşı onda kofe içməyə ya da nə bilim at sürməyə vaxtın olanda xəbər eləyərsən. Onlar. Bu ne sırtıq adam çıxdı ya? Hələ də burada fırlanır. Nə oldu ki? Neyləyəm ki mən? Bunu deyirəm. Qurban olum. Fikir eləmə. Ömür boyu yanlışla yanaşı yaşamayacaq ki, bir gün kimin üzünə ağ olduğunu başa düşəcək. Sən Allah, onun söhbətini eləmədən mənim yanımda. Axtarmadığım yer qalmadı. Heç yerdə yoxdur. Bilmirəm, təzə doğulub, ana üzünə həsrət qalan körpənin dərdinə yanım, yoxsa uşağın üzünə həsrət qalan anası Nailənin halına yanım. Sən niyə danışmırsan? Adamı susmağa məcbur eləyən ağrı, qışqırmağa məcbur eləyən ağrıdan daha güclüdür. Amma sənin deyəcəyin söz, göstərəcəyin yol bizim ağrılarımıza məlhəm ola bilər. Deyir, bir alimdən soruşurlar ki, dərmanı olmayan dərd var. Deyir, dərmanı olmayan dərd yaxşının pisə möhtac olmalıdır. Kəş pisə möhtac olmamış, dərdimizi nə lazım, tabaq. Əslində, heç bir dərd yoxdur. Gəlsin, uşağına baxsın. Qızım, Nailə uşağı Rəşidə qoyub gedib.
payını verip gelirim. Yok, deyin, deyin. Geç qırağa, gel bura. Lazım olsa mən dərsə verərəm. Atam gil görsə bunu başını əzəcək də burada. Neyini be o? Əm qızın başını oynaçıb. Sevirəm, ölürəm deyən adam hamının içində biabır eləyib ayrılıb. Bir dəqiqə, bu necə ola bilər ki? Olub da. Bu, bu əclafa görə könülləri də depresiyadan çıxa bilmir. Yaxşı, mən gedim, görüşərik. Rəşid, sən çox qududun. Çörək dizin üstündə olan alçaq. Əlimə səbləşmir, yalnız çıxat şölə sakitləşərsiz. Mən bunları zibil kimi əzəcəm. Onda biləcəklər nadir kimdir. Mənim bir böyük kimi onu söz deməyə ixtiyarın yoxdur. Bu əsəbdən xəstə olacaqsınız siz. Yox, mənim indi ağlım gəlib başıma. Mən xəstə olmuşam ki, bunları gün ağlamışam. Mənim sakitləşməsə, sifarişləri çatdıra bilməyəcəyik. Xeyir verməzlər. İndi görərik kim kimdir. Dəstə gözlə, evdə gözlə. Görün olmaz. Yox, narahat olma. Sabah saxlaya bilməzdim. Niyə günəş sabah qərbdən doğacaq? Yox, dünya tərsinə dönəcək. Bir dəqiqə, sən kiməsə bizə nəsə demirsən, hı? Bizə elçi gəlmişdi. Anam da razılıq verib. Qoyur əl altından sonra da deyir ki, uşaq gəlib dağıdır bana. Amma pis olmaq hiss olunurdu. Nazim. Nailə deyil. Salam. Bilirəm, indi hamınız əsəbisiz mənə. O uşaq, babbalaca varlıq mənim canımdan canıydı.
benden ayrılana kadar ne kadar azaplar çektim. Bağırdım, çığırdım. Hamısına ağrılarımı yüngülleştirsin diye elədim. Ama indi ben ondan ayrılmalıyam. Səsim, kışkırıqlarım yüreğimdə kalır. O ses deyir ki, Nailə, sən o saflığa layık değilsin. Ana olmaq təkcə bədəndə daşımaq deyil. Onu sona kadar getirip çıxartmaqdır, büyüyüp başa çatdırmaqdır. Ama bundan sonrasını mən bacarmayacağım. Bu mən bacaracağım bir şey değil. Sənə elədiklərimə görə mən səndən heç nə istəyə bilmərəm, Ofeliya. Bunu istəməyə heç bir haqqım yoxdur. Amma istəyirəm, çünki buna məcburam. Çünki bu uşağa sən məndən qat-qat yaxşı analıq eləyəcəksən. Xahiş edirəm səndən. Çox xahiş edirəm. Bu körpəmi qucağına al. Eğer borcu göre görüşmek istemsense... Yok. Borcu göre değil. Başka meseledir. Yani borcu mənli değil, o sizin öz aranızda olan bir şeydir. Yaxşı, onda ne meseledir? Mən istəyirəm biz hələ bir olaq. Necə? Yani atam, ilkin... Necə sizin düşməninizdirsə, elə də mənim düşmənimdir. Yox, hələ ki həmişə yerim deyəm. Bir iki saat buralarda oldum. Gəlsin, xəbər elə də. Yaxşı. Kurban oğlum, dayanma, sür gedek.